Zəngilanda məhv edilmiş meşə sahələrinə, xüsusi mühafizə olunan təbiət ərazilərinə, istismar edilmiş mineral xam mal yatağına, hidroqrafiyasına və digər təbii sərvətlərə baxış keçirilir. Məqsəd dünya ictimaiyyətinin diqqətini Ermənistanın ekoloji terroruna yönəltməkdir. AR24-ün çəkiliş qrupu da hazırda Zəngilandadır və biz daha ətraflı məlumatı müxbirimiz İlahə Məmmədovadan alacaq. Hər vaxtın xeyir İlahə. Hər vaxtınız xeyir Vəfa. İlahə, biz bilirik ki, siz hal-hazırda Zəngilanda səfərdə olan jurnalistlərin arasındasınız və ilk olaraq yəni səfər etdiyiniz ünvan hara olubdur və növbəti səfərləriniz hara olacaq? Bu barədə təəssüratlarınızı bizimlə bölüşərsiniz. Buyurun. Bəli, Vəfa, biz hələ ki Zəngilana çatmamışıq, amma Zəngilanın bir addımlığındayıq. Yolumuz Zəngilanadır. Media nümayəndələri ilə və Ekologiya Təbii Sərbətlər Nazirliyinin əməkdaşları ilə Zəngilana gedirik. Yol boyu gördüklərimiz bizi dəhşətə gətirdi. Yol boyu erməni vandallığının, erməni vəhşiliyinin şahidi olduq. Təbii ki, yolumuz, səfərimiz davam edir və sizin də qeyd etdiyiniz kimi meşə ərazilərini, şirin su yataqlarını ziyarət edəcəyik. Səfərimiz haqqında daha ətraflı məlumatı isə Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdosi Əliyə verəcək. Firdosi müəllim, irəlidə bizi nələr gözləyir? Kimi bayaq qeyd elədiyiniz kimi, yaxşı yol boyu hiss elədiyiniz o erməni vəhşilərinin, vandalların törətdiyi vəhşiliklər gözlərindən gördünüz. Təbii ki, burada ən çox ziyan çəkən bizim təbiətimiz olub, ekologiyamız olub, meşələrimiz olur, su mənbələrimiz olub, xüsusi mühafizə olunan təbiət ərazilərimiz var. Olub daha doğrusu. Biz indi yol boyu bir neçə marşrut, xarakterik marşrutlar seçmişik və təbii ki, biz çox yerə baxmaq istərdik, amma baxa bilmirik. Niyə? Ona görə ki, ərazilər minalanmış, minalanmış ərazilər, təhlükəlidir. Bir addım yoldan sağa, sola sapsan, çıxsan, infaciə ilə nəticələnə bilər. Ona görə anamın əməkdaşları bizə hansı əraziləri təmizliblər, marşrutu müəyyənləşdiriblər, o marşrutu biz gedəcəyik, siz görəcəksiniz öz gözlərinizlə bu vəhşilərin törətdiyi ekoloji fəlakət. Təbii ki, biz eyni zamanda nəzərdə tutmuşuq bu ərazidə bu günləri ağac əkməyi və biz bütün dünyaya sübut edəcəyik ki, o vandalların törətdiyi bu vəhşiliklər, onlar ağacları qırmaqla məşğul olurlar. Amma biz bu ağac əkməklə təbiətimizi dirçəldəcəyik, bütün dünyaya bir daha sübut edəcəyik ki, bu torpaqların qanunu sahibi bizdərik. Və ona görə də irəliyən dəqiqələrdə bir neçə yerə biz baş çəkəcəyik. Eyni zamanda xüsusi mühafizə olunan təbiət əraziləri dedim ki, Arzu xanım ətraflı məlumat verəcək. Bəs heç vaxt dövlət təbiət qoruğu hansı ki analığı olmuyor. Amma onlar orada vandalizmi törədiblər. İndi bu barədə Arzu xanım deyəcək, irəlidən dəqiqələrdə digər məsələlərə bir-bir daha münasibətimizi bildirəcəyik. İstəyərdim Ekologiya və Təbii Sərvətlər Nazirinin daha bir əməkdaşı Arzu xanıma yaxınlaşım. Arzu xanım, hansı qoruqlarda olacaq, istiqamətimiz nələrdən ibarət olacaq, istəyərdim bu haqdadan. Ümumiyyətlə, Zəngilan rayonunun ərazisində iki xüsus mühafizə olan təbiət ərazimiz yerləşir. Bəsirçay Dövlət Təbiət Qoruğu və Arazboy Dövlət Təbiət Yasaqlığı. Qeyd edeyim ki, Bəsirçay Dövlət Təbiət Qoruğu öz unikal ekosistemi ilə, belə deyim, olduqca göz oxşuyurdu. Təbii ki, 30 il müddətində erməni vandalizmin nəticəsində həmin ərazinin meşə ərazisi 85 hektar olmasına baxmayaraq, onun demək olar ki, yarısı erməni vandallığı nəticəsində məhv olunmuşdur. Ümumiyyətlə, Bəsirçə Dövlət Təbiət Qoruğu, belə deyim, təkcə Şərq Çınarları deyil, digər qarışıq meşəlikdən ibarətdir, amma onun əksər faizini Şərq Çınarları ağacı təşkil edirdi və Şərq Çınarı da Azərbaycan Respublikasının qırmızı kitabına düşmüş nadir növlərdəndir. Eləcə də Arazboy Dövlət Təbiət Yasaqlığı unikal ekosistemi ilə fərqlənir. Belə ki, Araz boyu ərazilərdə Tuqay meşələri ilə məşhur idi və əfsuslar olsun ki, Araz çayının məcrasını dəyişdirməsi nəticəsində həmin Tuqay meşələri artıq əksər hissəsi məhv olmuşdur. Bəli, Vəfa, görürsünüz ki, hələ ki yoldayıq, marşrutumuz davam edir və irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcək səfərimiz haqqında Oxçu çayı və digər təbiət yasaqlıqları və erməni vandallığını daha yaxından sizə göstərəcək. Buyur söz səndə. Bəli, İlahə, əlbəttə ki, biz həmin o erməni vandallığı mütləq şəkildə dünya ictimaiyyətinə çatdırmalıyıq, göstərməliyik və irəliyən saatlardakı xəbər buraxışlarımızda daha ətraflı məlumatları diqqətinizə çatdıracaq.